hemen hasta da vereceğim. Nəyə görə? Axı burada məsuliyyət yükü var sizin üzərinizdə. Necə yəni? Belə bir şey. Aksiyanın məqsədi nədən ibarətdir? Aksiyanın məqsədi məhkəmənin ədalətli qərar verilməsi və İnan özündə əli olan insanların heç bir şəkildə cəza alınmamasıdır. Biz bu qədər hadisədən sonra qatillərin, çünki burada tək qatil tək nəfər deyil, təkcə Sevinc Abbasov deyil, Xalidə Bayramov da bu işlə məsuliyyətə cəlb olunmalıdır. Heç birinin heç bir şəkildə cəza alınmaması məhkəmənin ədalətli qərar verilməsidir. Azərbaycanda təkcə məhkəmə elmə məsələsində yox, heç bir şəkildə ədalətli qərar vermir, tapşırıqla rüşvətlə qərar verir və biz gənclər olaraq bugün burada həmin problemlərə diqqət çəkmək üçün və eyni şəkildə elmə məsələsində ədalət işləmək üçün yığışmışdıq. Ümid edirik ki, ədalətli qərar çıxacaq, amma hamımız bilirik ki, əslində məhkəmə sadəcə Xalidə Bayramovanın və yuxarıdan gələn tapşırıqlarla ədalətli qərar çıxaracaq. Təşəkkürlər. Başqa nə isə deməyəcəm. Nə deyə bilərəm ağabey? Yəni, teatr tamaşasıdır. İndi rejissor necə qurubsa, helə olacaq. Qərarı gözləyirik, görürük apellyasiya məhkəməsi hansı qərarı verəcək. Əgər qərarı verməsə, biz hər apellyasiya məhkəməsində burada olacaq və ədalətli qərarın verilməsi üçün əlimizdən gələrini edirməyə çalışacaq.